Parçalanmış dünyanın bərpası uzun çəkəcək. Bu yola qədəm qoyanlar bilməlidirlər ki, bu yolun həddən artıq böyük bir uzunluğu var. Və döyüşə hazır olmaq lazımdır. Çünki bu yolda tək maneələr deyil, həm də bədxalq qüvvələr, düşmən qüvvələr öz problemlərini bizim qarşımıza çıxaracaqlar. Ancaq bu yolda olanları qorxutmalı deyil. Ümumiyyətlə, belə bir deyim var ki, ən güclülər fiziki cəhətdən güclü olanlar deyillər. Ən güclülər onlardır ki, uzun yolda davamiyyətə qatılaraq onlar sona qədər gedib çatırlar. Və burada heç bir şübhə ola bilməz ki, nəcib insanlar, sağlam mövqədə olan bütün xalqlar, toplumlar öz istəklərinə nail olacaqlar. Dünyanı bir sözlə xilas etmək son dərəcə vacibdir. Bir daha salam, hörmətli tamaşaçılar. Biz əsas problem haqqında və əsas mövzu haqqında diskusiyamızı davam edirik. Bakıda öz işini davam etdirən 11-ci Bakı Qlobal Forumu artıq yeni çalarları ortaya çıxarır, yeni mövzular, yeni çağırışlar və təbii ki, biz indiki növbəti bizim də müzakirədə onlara daha yaxından biz toxunacaq. Amma həm də bizə anons verim ki, mənim həmkarım Elnar Məmmədli Bakının Four Seasons otelindədir. Onun da öz qonaqları var. Birazdan biz ona da qatılacaq, ora bağlanacaq daha doğrusu və həmkarımız da artıq öz qonağını bizə təqdim eləyəcək. Hələ isə mən sizə studiyamızın qonaqları təqdim edeyim. Məndən sağda Milli Məclisin deputatı Musa Qasımlı və məndən solda politoloq Hüseyn İbrahimov. Bir daha xoş görmüşük, hörmətli qonaqlarımız. Təşəkkür edirəm. Çox sağ olun, Elnar müəllim. Biz diqqətlə qulaq asdıq. Əlbəttə, münaqişəli vəziyyətlər həmişə müxtəlif reaksiyalar doğurur. Ancaq burada bir həqiqət ondan ibarətdir ki, heç bir qüvvə, sağlam qüvvə, zorakılığa, nə bilim, güc tətbiq etməyə, sonra haqqı qoyub, haqqın tərəfində durmağa imkan vermir. Yəni, belə şeylərlə barışmaq olmaz. Dünyanın hansı hissəsində əgər problemli vəziyyət varsa, orada insanların haqqı əgər tapdanırsa və insanların səsi boğulursa, əlbəttə ki, onlara dəstək olmaq lazımdır. Baxmayaraq ki, hansı toplumdur, onun dini, irqi, milli mənsubiyyəti nədən ibarətdir, identifikasiya göstəriciləri nədir? Sadəcə burada bir meyyar var ki, insan haqları hər şeydən üstündür və toplumlar da çalışırlar, bax, bu istiqamətdə, bu müstəvidə özlərini ifadə etsinlər. Odur ki, biz elə Azərbaycanın da timsalında gördük ki, bir çox ölkələr, onların siyasi dairələri bizim harayımıza, bizim fəryadımıza illər boyu səs vermədilər, onu eşitmək istəmədilər. Halbuki eşidirdilər, ancaq məhəl qoymurdular, çox diqqətə gətirmirdilər. Çünki göz görə-görə Ermənistanın işğal siyasəti, sonra azərbaycanlı insanlara, bizim soydaşlarımıza divan tutmaları, yerlə yeksan edilmiş şəhərlərimiz və s. Bunlar hamısı göz önündə təsdiqini tapmış faktlardır və əgər kimsə bunları görmür, ya onlar görmə qabiliyyətlərini itiriblər, ya da ki, riyakarlığın ən yüksək nöqtəsində qərar tutublar. Amma bununla onlar heç bir şey əldə edə bilmirlər. Çünki bütün vəziyyətlərin hamısında vaxt ötəndən sonra həqiqət gəlib öz yerini tapır. Və biz gördük ki, həqiqətən də Azərbaycan xalqı əzmkar idi, həmişə öz qələbəsinə inanırdı, öz gücünə arxalanırdı və öz gücü ilə də öz problemini həll etdi. Və təsadüfi deyil ki, bu haqda dönənləri Prezident İlham Əliyev özünün 11-ci Bakı Qlobal Forumundakı nitqində məhz vurğuladı. Bəli, biz öz problemimizi həll etdik. Buna biz qadirik və qadir idik və inanırdıq da. Və ona görə də hələ problemlər var. Sadəcə Azərbaycanın yanaşması, bizim tətbiq etdiyimiz bu model digər məzlum xalqlar üçün də bir örnəkdir və biz heç vaxt gizlətmirik ki, darda olan tərəfdaşlarımıza, bizimlə bir məramda olan qruplara, toplumlara biz həmişə dəstək olmağa hazırıq və Azərbaycanın 4 illik qoşulmama hərəkatındakı sədirliyi bir daha göstərdi ki, nə dərəcədə rəsmi Bakı və Azərbaycan xalqı tarixin işıqlı düz tərəfindədir və ona görə də biz öz hərəkətlərimizlə, nəcib işlərimizlə, başqa xalqlara verdiyimiz dəstəklə, sponsorluq köməyimizlə göstərdik ki, bəli, biz təmənnasız dünyanın, yeni nizamın qurucularıyıq. Və ona görə də bugünləri Bakı Forumunun artıq səsləndirdiyi mesajlar, səslənmələr özləri, bizim ötürdüyümüz bu məlumatlar hamısı gedib ünvanlara çatır.
Mən istərdim hələ müzakirəmizi başlamazdan əvvəl biz dünən Prezident İlham Əliyevin çıxışından bir vacib o fragmentə qayıdaq, sonra artıq müzakirəmizə başlayacaq. Son 3-4 il ərzində Azərbaycanda baş verənlərin təkcə lokal xarakter daşıyan bir məsələ olmadığını deyirəm. Bunun artıq çox müsbət təsiri var və söhbət təkcə Cənubi Qafqazdakı vəziyyətdən getmir. Hesab edirəm ki, bu həll olunmayan kimi görünən münaqişələrin həlli üçün bir model olaraq istifadə edilə bilər. Lakin ən başlıca məsələ əlbəttə ki, beynəlxalq hüququn alilik prinsipinin tətbiq olunmasıdır. Beynəlxalq hüquq normaları bizim tərəfimizdə idi. Azərbaycan qeyri-qanuni işğala, etnik təmizləməyə və soyqırıma məruz qalmışdı. Bütün bunlar hamıya yaxşı məlum olan tarixi faktlardır. Biz ədaləti və beynəlxalq hüququ özümüz bərpa etdik. Bizə heç kəs kömək etmədi. Biz bunu özümüz etdik. Biz güclü siyasi iradə və eyni zamanda potensialı nümayiş etdirdik. Çünki güclü hərbi potensial və xalqın birliyi olmasa, yalnız güclü siyasi iradə uğura aparmayacaq. Beləliklə, bütün amillərin vəhdəti, iqtisadi imkanlarımız, maliyyə imkanlarımız, müdafiə potensialımız, hərbi qulluqçularımızın təlimi, Birləşmiş Millətlər Təşkilatı, ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı və digərləri kimi bütün aparıcı beynəlxalq təşkilatların dəstəkləmələri Azərbaycanın ərazi bütövlüyü ilə bağlı mövqeyini tam dəstəkləyirdi və bu aktiv və proaktiv xarici siyasətin yürülməsinə imkan verdi. Azərbaycan son illər ərzində xüsusilə də 20-ci ildə, 23-cü ildə o təşəbbüskarlığı ilə bir daha nümayiş etdirdi ki, öz gücünə arxalanan və düzgün yolda olan həmişə hədəflərinə çatır. Bəli, biz öyünmürük, biz heç nəyi şişirtmirik. Olduğu kimi hər şeyi əks etdiririk və öz, yaxın, daha doğrusu, baxışlarımızla həmişə bölüşməyə də hazırıq. Odur ki, Prezident İlham Əliyev məhz Qlobal Forumun tribunasından bütün dünyaya səslənir ki, Azərbaycan heç bir qaydaları pozmayıb, sadəcə biz özümüzün hüquqlarımızı özümüzə qaytarmışıq. Ərazi bütövlüyümüzü bərpa etməklə beynəlxalq hüququn tələblərinin qüvvəsini Qafqaz bölgəsində bərpa etmişik. Buna görə Azərbaycana bütün camiyə, bütün beynəlxalq institutlar hamısı təşəkkür bildirməlidirlər. Kim bildiribsə bizə bəllidir, bildirməyənlər də bəllidir. Ancaq biz o təşəkkürə görə, çox sağ ola görə bu işləri eləməmişik. Sadəcə burada bizim milli qeyrət məsələlərimiz var idi. Bizim şəhidlərimiz var idi. Bizim artıq böyük təzyiqlərlə üzləşməyimiz var idi ki, elə 20 yanvardan başlayaraq, sonra Xocalı hadisəsi, sonra bizim məcburi köçkünlərimizin, şəhidlərimizin aqibəti, acı aqibəti, bunlar hamısı bizim üzərimizdə olan həm mənəvi, həm bir fiziki yük idi. Və biz o yükü qətiyyətlə özümüzə inanaraq daşıya bildik. Ona görə də bugünləri biz dünyaya artıq anlayışıq, uzaq tərzdə baxırıq və bizim heç kəsdən çəkinəcəyimiz bir motiv yoxdur. Musa müəllim, əlbəttə ki, həqiqətən dünyada bir çox problemli vəziyyətlər var və insanlar dara düşəndə istər-istəməz onlar həmişə kimlərəsə səslənirlər. Mənəvi dəstək gözləyirlər, ən azı mənəvi dəstək gözləyirlər. Çünki o mənəvi dəstəyin özünün də, sözün düzünün deyilməsi özü də insanlara ruh gətirir, onları mübarizliyə sövq eləyir. Biz, bax, bu sarıdan da mənə elə gəlir ki, çox böyük bir nümunə göstərdik. Bəli, qardaş, Türkiyə bizim yanımızda idi mənəvi dəstəyi ilə, siyasi dəstəyi ilə, Pakistan bizim yanımızda idi. Bəzi ölkələr var idi ki, Ermənistana artıq təzyiqlər göstərirdilər. Aleksandr Lukaşenko, Belarusun, demək, prezidenti, Azərbaycan xalqının böyük dostu, prezident İlham Əliyevin tərəfdaşı və bunlar hamısı əlbəttə ki, bizim üçün önəmli idi. Bilirsiniz, bəzi hallarda indi iş işdən keçəndən sonra dəstək səslərini biz eşidirik. Ancaq vaxtında onların çoxu gərək bizim üçün gəlib çatıydı bir mesaj kimi. İndi hər halda Azərbaycan indi həm özünün cavabdehliyini daşıyır, həm də dünyada baş verən o biabırçılara görə də biz həm xəcalət hissi yaşayırıq ki, o biabırçıların arxasında fövqəl qüvvələr durur, Fransa kimin
məmləkət durur, ona bənzərlər durur, Macrona bənzərlər durur, nə bilim, Joseph Borrell-lər var. Amma biz gərək bu prosesi, bu dairəni genişləndirək. Bax, mənə elə gəlir ki, bu qayədə də Bakı platforması özlüyündə çox vacib, əvəzsiz bir rol oynayır. Necə düşünürsünüz? Siz tamamilə haqlısınız. Dünən Bakıda öz işinə başlayan parçalanmış dünyanın bərpası 11-ci Qlobal Bakı Forumu əslində dövlət suverenliyimizin bərpasından sonra keçirilən ilk böyük toplantıdır. Və cənab prezidentimizin o nitqi dərindən təhlil olunmalıdır və hər bir sözündə böyük məna var. Mən istəyirəm sizin söylədiyiniz məsələlərin işığında bəziləri barədə öz mülahizələrimi söyləyim. Buyurun. Birinci, Azərbaycanın dövlət suverenliyinin tam bərqərar olmasından sonra Bakıda keçirilən parçalanmış dünyanın bərpası adlı forum iştirakçılarının sayının çoxluğuna görə əvvəlkilərdən fərqlənir. 68 ölkədən 400-dən çox adamdır. Və coğrafiyada genişdir. Bu nə anlama gəlir? Bu deməkdir ki, cənab prezidentimiz İlham Əliyevin liderliyində yürüdülən buna qədərki siyasəti və indiki siyasəti həmin dövlət adamları, ictimai-siyasi xadimlər qəbul edirlər. Azərbaycana olan hörmət və ehtiramın nümunəsidir. Və eyni zamanda bizim qazandığımız qələbənin təcavüzkarı öz ölkəmizdən qovmağımızın həmin şəxslər və ölkələr tərəfindən qəbul olunmasıdır. Forumun mövzusunun adı parçalanmış dünyanın bərpası. Bu nə deməkdir? Bugün biz baxırıq Rusiya-Ukrayna savaşı, Həmas-İsrail savaşı, yaxın Orta Şərqdə münasibətlərin gərgin olması, Cənubi Qafqazı yenidən qarışdırmaq istəyənlər, gərginliklər. Belə bir vaxtda forumun mövzusunun seçilməsi, parçalanmış dünyanın bərpası və o məsələlərin Azərbaycanda müzakirə edilməsi ikinci bir vacib məsələni irəli sürür. O nədir? Cənab prezidentimizin də söylədiyi kimi, artıq Bakı, Azərbaycanın paytaxt şəhəri, dünyanın ən vacib məsələlərinin müzakirə edildiyi məkana çevrilir. Və dövlət başçımız dedi, bugün artıq Münhen Təhlükəsizlik Konferansı, Davos Qlobal İqtisadi Forumu kimi Bakıda da bu məsələlər müzakirə olunur, COP29-da olacaq. Bu çox əsas məqamdır. Yəni, beynəlxalq aləmə yeni bir mərkəz çıxır, diskusiya mərkəzi. Bakı platforması siz çox gözəl vurğuladınız. Burada sizin söylədiyiniz bir məsələyə də münasibət bildirmək istəyirəm. Bir var, Azərbaycanın haqq işi uğrunda müharibəsiyə nə başlamamışdan əvvəl verilən dəstək. Mənəvi, siyasi, diplomatik. Azərbaycan tək başına öz gücünə torpaqlarını işğaldan azad edib. Mənəvi, siyasi dəstək, diplomatik köməklər edilib. Amma cənab prezidentimizin hər nitqində əvvəllər qatı açılmamış məsələlər söylənilir. Fikir verin, o nə deməkdir? Azərbaycan qazandığı qələbə ilə beynəlxalq hüququ bərpa etdi. Bu qazanılan qələbə cahan şümüldür və digər belə münaqişələrdən və separatçılıqdan, işğallardan əziyyət çəkənlərə bir nümunədir. Yəni, ərazicə bir çox ölkələrdən böyük olmayan Azərbaycan bir liderinin sayəsində nümunə ortaya qoyur. Və vətən müharibəsi başlamamışdan əvvəl cənab prezidentimizin söylədiyində o məsələ çox həssaslıqla dəqiq deyildi. Ölkələrin deyir rəhbərləri, bizə deyirdilər ki, sizin işiniz haqdır. Amma təbiidir ki, həmin ölkələr açıq şəkildə demirdilər. Açıq şəkildə deyənlər sizin söylədiyiniz kimi qardaş Türkiyə idi,
Pakistan'dır, Belarus'dır və digərləri də bəlkə də pərdə arxası deyirdilər, amma açıq şəkildə söyləmirdilər. Bax, bu baxımdan qazanılan qələbənin cahanşümüllüyü digər ölkələrə, xalqlara nümunə göstərməsi, beynəlxalq hüququ bərpa eləməsi böyük tarixi hadisədir. Cənab Prezidentimiz İlham Əliyev BMT-ni bundan nüfuza mindirdi. BMT Təhlükəsizlik Şurasının yerinə yetirilməyən qətnamələrini yerinə yetirdi. Bu, tarixdə şəxsiyyətin rolunu göstərən amillərdir. Və bir millət bununla yalnız qurur duya bilər. Ona görə Bakı forumunda məsələlərin müzakirəsi möhtəşəmdir. O ki, qaldı, bilirsiniz, türk xalqları ümumiyyətlə heç vaxt təcavüzkar olmayıblar. Türk dövlətləri təcavüzkar olmayıblar. Heç bir ərazini işğal eləməyiblər. Kimlərisə xilas eləyiblər kütləvi qırğınlardan, soyqırımlardan. Yəni, onlar bununla nümunə veriblər və bu da biz türk xalqlarının qan yaddaşımızdan gələndir, bizim etnopsixologiyamızla bağlı olan məsələlərdir. Ona görə sizin söylədiyiniz bu məsələ, Bakıda müzakirə edilən problemlər, Azərbaycan coğrafiyasından çıxır, qitəni aşır və bütün dünya ölkələrinə yayılır, onlara nümunə göstərilir. Dövlət başçıları cənab prezidentimizdən nümunə götürürlər, dövlətlər də Azərbaycan dövlətindən, xalqlar da Azərbaycan xalqından, millətindən nümunə götürürlər. Bu, onu göstərir ki, artıq andiçmə mərasimində cənab prezidentimizin söylədiyi kimi, biz xarici siyasətimizdə yeni hədəflər, yeni istiqamətlər müəyyənləşdirməliyik. Bax, onun təzahürlərindən biri də budur. Mən hesab eləyirəm ki, 11-ci Qlobal Bakı Forumu çox uğurludur. Möhtəşəm bir hadisədir. Bəli, bəli, düz buyurursunuz. Təşəkkür edirəm. Musa müəllim, hər dəfə olduğu kimi siz necə deyilər nöqtəyə vurursunuz. Və burada biz həm də bir şeyi nəzərdə saxlamalıyıq ki, Bakı Qlobal Forumunun tribunasından Prezident İlham Əliyev başda olmaqla digər çıxışçılar, panellərdə iştirakçılar və s. onlar çalışırlar beynəlxalq auditoriya ilə çox dürüst bir diyaloq aparsınlar. Yəni, burada yalan danışmağın yeri yoxdur. Burada feyklərdən istifadə etməyin yeri yoxdur. Bir günləri heç kəs deyə bilməz ki, biz informasiya qıtlığını yaşayırıq. Yox. Dövrümüz də, əsrimiz də informasiya əsridir. Yəni, hər gün üzərimizə gələn informasiya dalğası öz masivi ilə az qala bizi təslim edir. Və biz hətta vaxt qıtlığını görürük ki, onların hamısını emal etmək lazımdır, onların əsasında bir analitik təhlil materialları düzəltmək lazımdır ki, bilək hansı meyillər, hansı trendlər haradan gəlir, hara gedir. Və təbii ki, bu masiv olduğu halda, informasiya bolluğu olduğu halda burada həqiqətin azlığı, həqiqətin qıtlığı özünü göstərir. Hüseyin müəllim, bax, biz deyirik parçalanan dünya. Əgər desək ki, bəli, parçalanıb, artıq bu proses dayanıb, yox, biz yanlışıq. Proses gedir, onun qarşısını almaq lazımdır. Amma burada o dünyanı parçalayanların adı çəkilməlidir. O qüvvələrin ünvanı göstərilməlidir. Necə bilirsiniz? Bax, Azərbaycan mənə elə gəlir ki, bu istiqamətdə də çox düzgün bir mövqə tutub. Bilirsiniz, biz ümumi şəkildə danışanda mücərrəd bir vəziyyət yaranır və ad bilinmir, isim bilinmir, nə bilim, ünvan bilinmir və s. və s. Amma mənə elə gəlir ki, Azərbaycan bax, bu müstəvidə çox vacib bir nümunə nümayiş etdirir və dünya birliyi bilməlidir ki, bu dünyanı parçalayanlar kimlərdir. Baxın, bir neçə gün əvvəl, ötən həftə, biz İslamofobiya konferansının şahidləri olduq. Yəni, bu aydın məsələdir ki, əgər BMT səviyyəsində İslamofobiya ilə mübarizə günü artıq təsis edilibsə mart ayında, martın 15-də, yeri gəlmişən bir gündür o, həmin gün. Deməli, bu haqda biz tək danışmalı deyilik, həm də hərəkətə keçməliyik. Bax, bu vəziyyəti necə şərh edirsiniz? Siz bunu necə görürsünüz? Bunun axı gələcəyi olmalıdır. Bilirsiniz niyə? Əgər parçalanma varsa, deməli, mübarizə olmalıdır. Mübarizə varsa, deməli, bunun iştirakçıları bəlli olmalıdır. Biz artıq, bax, bu dairəni genişləndiririk. Bizim sıralarımız daha sıxlanır və nə etməliyik ki,
bizim yolumuzla diğerler de geçsin. Onlar da bu proseste her şeyi öz adıyla çağırsınlar. Teşekkür ederim Tapdıq müəllim. Çok maraqlı sualdır. Həqiqətən, hörmətli Musa müəllim de çok güzel qeyd etdi ki, bu möhtəşəm bir tədbir idi. Azərbaycanda bununla bağlı indiyə qədər 10 demək beynəlxalq forum keçirilmişdi. Bu sadəcə 11-ci idi. Biz əgər o keçirilən tədbirlərin hər birinin istər ərazilərimizi işğaldan azad etməmişdən əvvəlki dövrə keçirilən tədbirlərində indikini də gündəliyinə ölkə başımız cənab İlham Əliyevin çıxışlarına biz diqqət yetirdik. Görürük ki, həqiqətən həm bu tədbir 11-ci parçalanmış dünyanın bərpası adında olan bu beynəlxalq forum həqiqətən çox möhtəşəm bir tədbirdir. Mən deyərdim ki, gələcəkdə bu tarix dərsliklərinə, müasir siyasi tariximizin dərsliklərinə salınmalı bir böyük bir forumdur, çox mühüm bir forumdur. Bəli, dünya parçalanmışdır. Dünya parçalanmaqdadır. Dünya günbəgün parçalanır. Və dünyanın bu parçalanma səbəbləri nədir? Adətən əvvəllər böyük dövlətlər, atom silahına malik dövlətlər, böyük güclər parçalanmanın qarşısını alırdılar. Təəssüf ki, bu günlərim parçalanmanın qarşısını almaq qarşısında gənc dövlətlər dayanmışdır. Azərbaycan kimi dövlətlər dayanmışdır parçalanmanın qarşısını almaqda. Bunun özü həm də dünyanın bir acı həqiqətidir ki, ancaq eyni zamanda sevindirici həqiqətidir ki, buna qoşulan dövlətlərin sayı günbəgün artır. Məsələn, 68 dövlətin demək nümayəndəsi burada demək parçalanan dünyanın bərpası konfransında, beynəlxalq forumunda iştirak etmişdir. Dünyanın siyasi sərhədləri parçalanır. Dünyanın həm siyasi sərhədləri parçalanır, həm iqtisadi sərhədləri parçalanır, həm mənəvi sərhədləri parçalanır, həm sosio-mədəni sərhədləri parçalanır. Dünyanın o dəyərləri ki, bugün formalaşır və o süni intellektin inkişafına əsaslanan o modelləri formalaşır və onların özləri də bugün parçalanmaya məruz qalır və eyni zamanda bir məsələ də var ki, burada həm də bir bərpadan söhbət gedir. Cənab Prezidentin çıxışında və xüsusi olaraq vurğulanan bir məqablardan biri parçalanmış dünyanı necə bərpa etmək olar və biz necə etməliyik ki, bu dünyanın parçalanmadan xilas etmək üçün həm də parçalanmış hissənin, həm parçalananların qarşısını parçalanmışları bərpa edək. Necə ki, biz bugün işğaldan azad edilmiş ərazilərimizi bərpa edirik və dünyanın özünü həm də bu parçalanmış nöqtələrini bərpa edək və eyni zamanda gələcək parçalanmaların qarşısını alaq. Mən bu baxımdan hesab edirəm ki, sözünüzün davamlı olaraq 11-ci bu Bakı forumu həm burada deməli 3 məsələni mən xüsusi olaraq diqqət yetirmək istəyirdim. Birincisi, burada təbii ki, çıxışların hamısında ölkə başımızın çıxışına xüsusi bir ehtiram, bir önəmli bir diqqət vurğulanır. Bu, onu göstərir ki, bizim prezident çıxışı hər bir çıxışçının, hər bir ölkədən olan çıxışçının maraq və məqsədlərinə tam cavab verən bir çıxışdır və xüsus olaraq eyni zamanda cənab prezident burada çıxışının birinci əsas hissəsini deməli, həm ölkəmizin tam və qəti qələbədən sonra deməli, bizim əldə etdiyimiz nailiyyətlərin xüsusi olaraq təbliği istiqamətini xüsusi olaraq vurğulayır və bu tədbir iştirakçılarının da sonradan çıxışları və panel çıxışları eyni zamanda göstərir ki, məhz ölkə başçımızın bu çıxışı onlarda dərin iz buraxmışdır. Onların digər çıxışlarında, məruzələrində, eləcə də panel iclaslarının da söylənilən fikirlərində. İkinci bir məsələ kimi, dünya özü bu forumda parçalanmanın qarşısını almaq və ondan çıxış yollarına cavab axtarır. Bu cavabın axtarışları mənə elə gəlir ki, təbii ki, davam edəcək. Bu, yalnız bununla bitməyəcək. Eyni zamanda sizin sözünüzün qüvvəti burada həm də ölkə başçımız çox xüsusi olaraq Fransanın bugünlərim regionda, xüsusən Qafqazda və Azərbaycanın sülhə hazır olduğu, Ermənistanın da bəzən sülhə getmək istədiyi bir anda bu sülh prosesinə pozucu niyyətlərini elə bu tribunadan dünya ictimaiyyətinə, diqqətinə ünvanı şəkildə çatdırır və bu da özü də o parçalanmaların qarşısını almaqda dünya dövlətlərini səfərbər etməyə səy edir, səsləyir və eyni zamanda bu forumun eyni zamanda hər birinin, hər bir çıxışçının, hər bir möhtəbər çıxışçının eyni zamanda məzmununda, bir kontent məzmununda,
bir ifadə də var. COP29 deməli hər bir çıxışçı eyni zamanda Azərbaycanın COP29-a ev sahibliyi etməsindən, xüsusən BMT-nin burada siyasi məsələlər üzrə mavini olan Ryderin də çıxışı, məsələn Azərbaycanı bununla bağlı olan təbriki və Azərbaycanın bu sahədə COP29-la bağlı görəcəyi işlərdə və yaxşı işlər apardığını və bu fəaliyyətindən məmnun olduğunu bildirməsi məsələləri göstərir ki, tədbirdə bu məsələdə deməli həmin beynəlxalq tədbirin eyni zamanda mühüm bir demək preambulasını təşkil edir, mühüm bir dinamikasında xüsusi bir yer tutur və eyni zamanda COP29-u burada adını çəkmələri tədbir iştirakçılarının bu da təsadüfü deyil. Çünki dünya parçalanmasının qarşısını almaqda insanları bir çox amillər birləşdirir. Onlardan bugünlərim ən mühümlərindən biri də elə ekoloji amillərdir, ekoloji məsələlərdir. Və bugünlərim eyni zamanda Azərbaycan dünyaya Xəzərdən və eyni zamanda Qaradənizdən Avropaya yaşıl enerji ötürən bir ölkəyə çevirmək missiyasını qarşısına qoyur. Və bu çox önəmli bir məsələlərdir. Və mən hesab edirəm ki, bizim bu təhlil etdiyimiz forum 11-ci Bakı forumu, deməli parçalanmaların qarşısını, parçalanmaların dünyada parçalanmanın bərpası adlı bu konferans, mən hesab edirəm ki, tək Azərbaycana yox, tək regiona yox, eyni zamanda dünyaya çox gözəl bir töhfədir, dünya dövlətlərinə çox gözəl bir töhfədir və lazımdır ki, bu töhfəni deməli digər tədbirlərdə, digər elmi və siyasi addımlarda biz davamlı şəkildə həmin ölkələrdən olan nümayəndələr və eyni zamanda səlahiyyətli şəxslər onu davamlı şəkildə davam etdirsinlər. Həqiqətən bu günlərin dünyanın mənəvi, siyasi belə bir tədbirlərə böyük bir mənəvi ehtiyacı var. Belə bir aclıq ehtiyacı duyulur dünyanın. Çünki dünya özü toqquşmalardan, dünya özü döyüşmələrdən, dünya özü açıq və gizli toqquşmalardan doymuşdur. Və təbii ki, bunun yalnız və yalnız bu mənəvi məziyyətləri ortaya atan, bax bu gözəl bir tədbirlərlə yalnız aradan qaldırmaq olar. Mən hesab edirəm, bu tarixi bir hadisə münasibəti ilə elə mən həm xalqımızı, həm regionda yaşayan insanları, həm də dünya ictimaiyyətini təbrik etmək olar ki, belə bir məsələyə biz start vermişik. Və bizim üçün də qürurludur ki, bu şərəfli tədbiri bizim ölkəmiz, bizim deməli dövlətimizin başçısı, demək, buradan ilk start vermişdir və ilk başlanğıcını qoymuşdur. Mən həqiqətən də təqdirə layiq bu hadisənin davamlı olacağına inanıram. Bəli, biz də inanırıq və əlbəttə ki, bu proses bayaq qeyd etdiyimiz kimi indi hələ ən aktiv fazasına qədəm qoyur. Çünki dünyanın saflaşması, proseslərin sağlam tərzə yön alması, digər tərəfdən də ümumiyyətlə parçalanmaların qarşısının alınması ilə bərpası çox böyük zəhmət, çox böyük səylər, intellektual yanaşmalar tələb edəcək. Yəni, buna şübhə yoxdur. Ona görə də biz hamımız hazır olmalıyıq. Və bir halda ki, Azərbaycan bu işlərdə o pionerlik missiyasını üzərinə götürübsə, əlbəttə ki, Azərbaycanın da intellektual zümrəsi, kəsimi və bu proseslərin hamısında prezidentimiz başda olmaqla ön xəttə vardır və dayanacaq. Və ilk növbədə əlbəttə ki, sülhü qorumaq lazımdır. Çünki ən böyük o parçalanmalar sülh məsələsində öz, necə deyim, çatlarını nümayiş etdirir və bəllidir ki, hansı dövlətlər, xüsusən də hegemonist siyasəti özü üçün əsas silah sayan məmləkətlər bu proseslərdə ən mənfur rolu oynayırlar və təbii onlar deyəndə ki, məsəl üçün, bir az əvvələ əgər qayıtsaq, Qarabağ probleminin radikal silahlı həll yolu yoxdur. Biz onda onlara sual verməliyik ki, bəs əgər yoxdursa, bəs siz niyə lazımsız yerlərdə silahdan istifadə edirsiniz? Siz niyə özünüzə bunu artıq məqbul sayırsınız? Amma digərləri, əgər onların ərazi bütövlüyü pozulubsa, haqqı tapdanıbsa, niyə onlara silahdan istifadə etmək olmaz? Yəni, biz bir daha göstərdik ki, biz sülh məsələsində israrlıyıq və sona qədər Azərbaycan dövlətinin rəhbəri dedi ki, gəlin kompromislər üzərində axtarışımızı birgə eləyək, siz danışıqlardan qaçmayın, meydanı tərk etməyin. Ermənilər oyunbazlıq eləyirdilər. Açıq-aşkar onlar güya istezanla bizə yanaşırdılar ki, sizin gücünüz yoxdur, istəsək Bakıya gələrik, istəsək Gəncəni götürürük, Yevlağa çatarıq və s.v. Və nəhayət Azərbaycan artıq çıxılmaz vəziyyətdə idi deyə son şansını istifadə etdi. Bax, bu məsələ ilə bağlı heç kəsin nə mənəvi, nə fiziki, nə hüquqi bir
əsası var ki, Azərbaycanı qınasın ki, siz müharibə etdiniz. Xeyr, o müharibə ədalətli müharibə idi və əks hücum idi. Daha doğrusu, əgər adı ilə çağırmasa, bəli, Qarabağ Odisseyasında bu ikinci müharibə anlamını alır, ancaq bu əks hücum əməliyyatı idi və öz vaxtında yerində, demək, tapıldı və öz effektini göstərdi. Gəlin, Prezident İlham Əliyevin çıxışından bu kontekstdə uyğun bir fragmenti dinləyək. Münaqişənin sülh yolu ilə həll olunmamasının əsas səbəbi bu və əlbəttə ki, Ermənistan ardıcıl hökumətlərinin 90-cı illərin əvvəllərindən başlayaraq bugünə kimi müxtəlif hökumətlərin qeyri-konstruktiv mövqeyidir. Dünyanın aparıcı paytlaqlarından bizə mütəmadi olaraq göndərilən başqa bir mesajlar da var idi ki, münaqişənin hərbi yolla həlli yoxdur. Sual verdik, yaxşı, biz bununla razılaşa bilərik. Bəs alternativ nədən ibarətdir? Əgər alternativ işğalla barışmaq, bizim beynəlxalq səviyyədə tanınan ərazilərimizin təqribən 20%-ində separatçı rejimin mövcudluğu ilə razılaşmaqdırsa, bu bizim razılaşa biləcəyimiz məsələ deyil. Biz bir halda hərbi yolla həllin olmadığı ilə razılaşa bilərik ki, siz Minsk qrupunun həmsədrləri, dünyanın aparıcı ölkələri, BMT Təhlükəsi Şurasının daimi üzvləri Ermənistanın işğalçı qüvvələrini bizim torpaqlarımızdan geri çəkilməyə məcbur edəsiniz. Siz özünüz Ermənistan qoşunlarının Azərbaycan ərazilərindən dəlxal və qeyd şərtsiz çıxarılmasını tələb edən BMT Təhlükəsi Şurasının 4 qətnaməsini qəbul edənlər bu qətnamələrə əməl olunmasını təmin etməlisiniz. Əks halda münaqişə heç vaxt həll olunmayacaq. Əfsuslar olsun ki, bizim münaqişənin sülh yolu ilə həllini tapmaq istiqamətində bütün cəhdlərimiz uğursuz oldu, səbəbini isə mən artıq izah etdim. Beləliklə, münaqişənin hərbi-siyasi yolla həlli faktiki olaraq göstərir ki, sülhə nail olmaq üçün bəzən hərbi variantdan istifadə edilməlidir. Və indi baş verən də məhz budur. İndi biz Ermənistanla heç vaxt olmadığımız qədər sülhə yaxınıq. Cənubi Qafqazın müstəqillik tarixində heç vaxt sülh bu qədər yaxın olmayıb. Və bu, ikinci Qarabağ müharibəsinin nəticəsidir. Bu, bizim ötən ilin sentyabrında 24 saatdan da az vaxt ərzində həyata keçirdiyimiz antiterror əməliyyatının nəticəsidir ki, Azərbaycanda separatçılığa bir dəfəlik son qoyduq və suverenliyimiz və ərazi bütövlüyümüzü bərpa etdik. Azərbaycan yorulmadan sülh barəsində düşünür və biz hətta Ermənistan silahlandığı bir dövrdə bugün də ki, onlarda militarizm, revanşizm meyilləri güclənir, yenə də onlara barışıq, sülh və anlaşma təklif edir. Yəqin bizi fərqləndirən cəhət, əsas cəhətlərdən biri məhz budur. İndi biz yenidən Four Seasons otelinə bağlanırıq və həmkarım Elnar Məmmədlinin çox vacib, maraqlı bir qonağı var. Eşitdiyimə görə, Elnar müəllim, siz indi Türkiyənin keçmiş Böyük Millət Məclisinin sədri və sabiq Xarici İşlər Naziri Hikmət Çətinlə müsahibə aparacaqsınız. Buyurun, söz sizdədir. Bir daha salam Tofiq müəllim, studiyadakı qonaqlarımızı, əziz tamaşaçılarımızı salamlamaq istəyirik Four Seasons otelindən. Artıq məlumdur ki, sizin də müzakirələrinizdə qeyd etdiyiniz kimi burada 11-ci Bakı Qlobal Forumu keçirilir və bundan əvvəlki bağlantılarımızda olduğu kimi yenə də çox mühüm bir qonağımız var, proqramımızın qonağıdır.
mən onu sizə təqdim etmək istəyirəm. Əslində, təqdimata da elə ehtiyacı yoxdur. Çünki Sayın Bakanımızı Azərbaycanda tanımayan yoxdur, bütün Türk dünyasında. Hikmət Çətin Türkiyəmizin sabiq xarici işlər naziri. Əslində, yəni keçmiş xarici işlər naziri deməyə də dilim gəlmir. Sayın Bakanım, çünki siz zaten her zaman bu görevi üstlenmişsiniz, rəsmi veya qeyri-rəsmi. Hoş geldiniz programımıza. Sayın Bakanım, Bakı'da keçirilən bu forum ve orada müzakirə olunan konular çok önemlidir. Dünya düzeni için. Çünkü bugün yani dünyanın her tarafında üzləşilən sorunlar demək olar ki, Bakı Global Forumunun elə müzakirə mövzusudur. Nasıl buldunuz aparılan müzakirələri və özellikle de dün Cumhurbaşkanımız Sayın İlham Əliyevin müraciəti var idi forum katılımcılara. Onunla ilgili de fikirlərini çok maraq doğru. Buyurun. Şimdi ben başından beri gelenlerdenim. Evet. Bir iki tane belki arada kaçırdım oldu. Baku Global Forumu dünyada artık yerleşik bir hale geldi. Yani 50 yıldır örneğin Münih Güvenlik Konferansı var. Münih. Ben yani şeyin Baku Global Forum'un da çok uzun yıllar yaşayacağına inanıyorum. Çünkü dünyanın gündemindeki konuları ilgililerin tartıştığı forum haline geldi. Zannediyorum bu yıl 400 kadar dünyanın eski başbakanları, cumhurbaşkanları, dışişleri bakanları, herkes burada. Görevde olanlar da burada. Görevde olanlar da burada. Birleşmiş Milletler'den bu sefer çok heyet arkadaşlar var. Ve dünyanın gündeminde olan konular tartışılıyor. Dünya bugün çok ciddi bir değişim içinde. Evet. Değişiklik ve yeniden şekilleniyor aslında. Şimdi burada birkaç sene önce biz sadece Amerika Birleşik Devletleri'nin süper güç olduğunu konuşuyorduk. Şimdi bu konferansta gördük ki Çin var, Hindistan var, başka bazı ülkeler var. Türkiye var. Türkiye var. Ve bunlarla birlikte çok şey de değişiyor. Şimdi bugün bu forumda örneğin iklim değişikliği konuşuluyor. Bu forumda dünyanın bugün sıkıntı çekeceği gıda ve enerji konusu konuşulabiliyor. Sağlık konusu konuşulabiliyor. Dünyanın bütün gündemindeki bütün konular ve ilgili uzmanlarıyla konuşuluyor. Dünyanın değişik bölgelerinden gelen insanlarla beraber konuşuluyor. Bu çok önemli bir konu ve aslında bunun bence yayınlandığının da çıkması lazım. Konuşulanların sonra da bir özeti olarak ben konuşuyorum arkadaşlarla. Çok yararlı da olur bunların olması. Şimdi Sayın Cumhurbaşkanımız İlham Aliyev her zamanki gibi çok çok güzel ve akıcı bir konuşmayla durumu anlattı. Çünkü ben de Dışişleri Bakanlığım sırasında en çok uğraştığım konulardan bir tanesi gerçekten şeydi, Karabağ'dı. Birlikte biz 30 yıl bekledik. Bir barışçı bir çözüm bulması için Haydar Bey zamanından beri hep Elçi Bey zamanından beri biz hep dünyanın kabul ettiği ve Karabağ'ın Azeri toprağı olduğu kabul edilmiş durumdayken bunun barışçı yollara çözümünü bekledik. Onu dile getirdi. Şimdi olmayınca mecburen savaş yapmak zorunda kaldı. Ve savaşı kazandı. Savaşı kazandıktan sonra şimdi bir kalıcı hale getirmesi lazım. Onu dile getirdi Sayın Cumhurbaşkanımız. Ve bunun bölgeye barış ve istikrar getireceğini, bundan en çok da belki yararlanacak olan Ermenistan olacağını düşünüyorum. Çünkü Azerbaycan bu süre içinde çok büyük gelişmeler gösterdi. Şimdi ben bazen arkadaşlara anlatıyorum. Ben 92 yılının başında geldim. Bu yollar yoktu. Oteller yoktu. Yani devlet misafirhanesinde kalıyorduk. Kalacak otel bile yoktu. Yollardan çok kötü benzin kokan Rus arabaları 5-10 dakikada yarım saatte bir tane geçiyordu.
öyle bir böyle anlat, bunu gençlere anlatıyorum ben. Yani kolay olmadı Azerbaycan'ın buraya gelmesi. Çünkü kaynaklarını çok iyi şekilde insanların refahı ve ülkenin gelişmesi için kullandılar. O çok önemli bir şey. Yani başka bazı ülkeler bunu aynı şekilde yapamıyorlar. Bence Sayın Cumhurbaşkanı İlham Aliyev'in liderliğinde Azerbaycan çok büyük gelişmeler gösteriyor. Şimdi dünya savaşlar da var etrafta. Yani bölgemizde savaş var. İşte Ukrayna-Rusya savaşı var. İsrail-Hamas savaşı var. Yemen'de savaş var. Yani aşağı yukarı dünyada 40-50 tane konu var. Ve bunlar halen çözülememiş. Ve bunlar bir şekilde yerel savaşlar da var birçok yerde işte. Yemen'de var, birçok yerlerde var, başka yerlerde de var. Bunların çözümü için dünya maalesef yetersiz. Yani dünyanın örgütleri, teşkilatları savaşı durdurma konusunda geçerli değil, geçersiz. Bir etkinliği yok aslında. Yani bir anlamda bırakıyorlar, savaşsızlar insanlar. O savaşlarda insanlar ölüyor. Ya da körüklüyorlar Sayın Bakanım. Körüklüyorlar. Yani bir bakın, söylediniz Sayın Bakanım, Cumhurbaşkanımızın dünkü konuşmalarında da var idi. Ne söyledi? Dedi ki biz 30 yıl bekledik. Bu Ermenistan'la olan sorunun, yani işgalin daha doğrusu, aradan kalkması için Minsk üçlüsü vardı. Hiçbir şey yapmadılar. Ve biz savaşı hallettikten sonra hemen üçlünün Bakü'ye geldiler. Onlar ne yapacaklarını bilmediler. Ve hangi işi, mes 30 yıl siz neredeydiniz? Onlardan biri Fransa. Ne yapıyor bugün Fransa? Fransa bizim memleketimize her türlü bahanelerle saldırmak istiyor. Saldırır da bunu. Sanksiyalar olsun, i̇şte, yaptırımlar olsun. Yani bunu... Sayın Bakanım, bu dünya düzeni, bak siz söylüyorsunuz, bu konular burada da Münhen'de de müzakere olunur zaten. Ama müzakere olunur. Ama dünyanın süper güç dedikleri büyük ülkeler, Fransa kimi, ya ABD'si kimi, diğerleri kimi, bunlar çözüm üretmek için çalışmırlar ki. Çözümü bozmak için çalışırlar. Şimdi zaman, çıkış noktası nerede tabii, olmalı size göre Sayın Bakanım? Yani bana göre bir kere sorunu olan ülkelerin savaşmak için değil, caydırmak için askerin eğitmesi lazım. Biz öyle yaptık. Ben ilk başlarda Mütalibov Türkiye'ye geldi. Daha ilk Cumhurbaşkanı'ndı. Demirel Başbakan yani ve bizim askerlerle oturduk. Dedi ki her ülkenin bir tehdit değerlendirmesi vardır. Sizin de tehdit değerlendirmeniz Karabağ. Kendi toprağınızı kurtarmaktır. Onun için bizim yapacağımız şey sizin askeri eğitmek. Yani bir generalin başkanlığında önemli bir heyet 20 yıldır bu konuyla uğraşıyor ve Azeri askerlerini eğitti. Eğitim gördüler. Çünkü Sovyet zamanında olmamış yani. Kendi özel orduları yok, milli orduları yok. Olduğu zaman da zaten Sovyetlerin savaş yaptığı yerlere katılıyorlardı. Şimdi MİS grubu kuruldu. MİS grubu sonradan 3 eş başkan da oldu orada. Fransa, Amerika, Rusya. Hiçbir şey yapmadılar. Hiçbir şey yapmadılar. Yani sadece toplantılar yaptılar, gittiler, geldiler. Fransa da vardı üstelik onlar içinde. Ve dünyanın şunu kabul etmesi lazım. Birleşmiş Milletler'e göre, Avrupa Ekonomik ve İşbirliği Konferansı'na göre, Karabağ Azeri toprağı. Azeri toprağın dışında da 7 tane reyon da işgal edilmişlerdi. Bunlar hep Azeri toprakları. Yani Azerbaycan kendi toprağını geri aldı. Keşke savaş olmadan olsaydı. Daha da bundan da en çok Ermenistan yarar görecekti. Ben hatırlıyorum, ben NATO toplantısına gittiğimizde daha işin başındaydık. Hovhannisyan vardı, Ermenistan Dışişleri Bakanı. Konuşuyorduk, dedim ki bakın Azerbaycan petrolü ve gazı Avrupa'ya ve dünyaya gelecek. En kısa yol Ermenistan üzerindedir. Ama bu Karabağ konusu devam ettiği sürece bunun olması mümkün değil. Siz kaybedersiniz. Dinlemediler. Yani dinlememesi bir yana, barış adımı atıldığı zaman bir reyon işgal ediyorlardı.
Böylece 7 tane reyon işgal ettiler. Sayın Bakanım, bugün de değişen bir şey yok. Bugün de mesela bu savaşı kaybettikten sonra onlar kapitülasyonu imzaladıktan sonra biz bir galip taraf kimi 5 şart irəli sürdük barış için. Hep Azerbaycan teşebbüskar oldu. Ama buna rağmen sizin dediğiniz gibi həmin ülkeler, o cümleden de Fransa, bu işin olmaması için her şeydir. Mesela savaşın getdiyi günlerde bize sanksiyalar, yaptırımlar olması için Birleşmiş Milletler'de, teşebbüslerde bulundu. Savaştan sonra da, bu günlerde yine de aynı 5 şer oldu bu. Şimdi biz de soru soruyoruz Fransa, bəs sen kendi memleketinin iç sorunları olduğu zaman, kendi memleketinde bu kadar kolonyal bir sistem kurduğun zaman, o halklara hiçbir hak hukuk tanımadığın zaman neden bizim işimize karışırsan ve bölgede siz değilsiniz ya, sülh olsun, barış olsun, nasıl olsun? Ermenistan'ın başbakanı Fransa'ya, Paris'e gelir, burada bir söz deyir, gelir orada başka söz deyir, oradan hep söz alır ve gelir burada. Şimdi, barışı bozan taraf onlardır. Fransa'nın bu tavrı, tutumu nedendir? Yanlıştır, bunu anlamak istiyorum. Yanlıştır, seçim var Fransa'da. Orada önemli miktarda bir diasporada Ermeniler var. O Ermenilere seçimde oy toplamak için bazı tavizler veriyorlar, yanlış yapıyorlar. Yani boşu boşuna bu kadar gençler öldü, Ermenistan'dan öldü, Azerbaycan'dan öldü. Bunun sorumlusu bana göre Minsk grubunun eş başkanlarıdır. Rusya, Amerika, Fransa. Yani konunun barışçı yollara çözümü için adım atmadılar. Şimdi bu Bakü Forumu, bütün bunların yanında da ben bunun kalıcı bir şey olacağına inanıyorum. Dünyanın çok önemli konuları konuşuluyor. Demin dediğim gibi iklim değişikliği. İklim değişikliğiyle birlikte enerji sorunu önemli bir sorun haline geldi. İklim değişikliği gıda sıkıntısına yol açabilir. İklim değişiyor çünkü. Yani mesela bizim Türkiye dahil Akdeniz bölgesi büyük ölçüde en fazla etkileyecek bölge olacaktır. COP29'u yapacak bu yıl Azerbaycan. Uluslararası İklim Değişikliği ile konferans, benim biliyorsunuz COP29. Evet. Yani onun için bu konuları evet biz hep böyle yapıyoruz Sayın Bakanım. Ama bu kadar dostumuz var. Bu 68 ülkeden 400'den fazla konuk gelir buraya. Bunların dediklerini bir Monsieur Macron da dinlesin. Öyle değil mi? Sizin... Evet, yani ama işte bence... Dinlesin, realite bence, nedir görsün. Bence buraya gelen liderler burada kalmamalı sözleri. Yani bu şurada düşüncelerini söylerken bunu başka yerlerde de söylemesi lazım. Fransızlar da, Fransa'da söylemesi lazım. Amerika'da söylemesi lazım. Evet, bitiriyoruz. Ve işin barışçı yollara çözümü için adım atmak lazım. Evet, teşekkür ederim size. Ben çok teşekkür ederim. Türkiye'mizin. Ben burayı benim ikinci vatanım görüyorum ben, evet. Azerbaycan'ı. Evet, öyle de zaten Sayın öyle Bakanım. Çok sağ olun. Sağ olun. Değerli vaktinizi ayırdınız. Her zamanki kimi konulara yani içten yorum yaptınız. Onun için size ayrıca teşekkür ediyoruz. Azerbaycan Televizyonu seyircileri adından da. Sağ olun, var olun. İyi yayınlar diliyorum size. Daha önce de beraber olduk zaten. Evet. Çok sağ olun Sayın Bakanım. Böylelikle Tofiq müəllim, sözü sizə verirəm. Bir daha hatırladıram əziz tamaşaçılarımıza ki, programımızın hədəfin qonağı Türkiyənin sabiq Xarici İşlər Naziri Hikmət Çətin oldu. Buyurun Tofiq müəllim, söz sizdədir. Sağ olun, təşəkkür edirəm. Çox böyük maraqla baxdıq biz sizin müsahibiyə. Əlbəttə ki, həm faydalandıq, çünki Hikmət Çətin o dünya siyasətinin həm də tanınmış figurlarından biridir. O cümlədən də bizim bölgəni yaxşı tanıyan siyasətçilərdəndir. Ve onun da Azerbaycan proseslerinde iştirakı var idi. Çünkü benim çok yaşım, buna gelir ki, Minsk grupunun faaliyetiyle bağlı ve o formalaştığı dönemde artık Hikmət Çətin Türkiye'nin Xarici İşler Naziriydi ve o zaman da o Azerbaycan'a öz desteğini göstermişti. Elbette bize ilk növbədə dostların, tərəfdaşların, etibarlı bizim dostların demək ki, yanaşmaları, fikirleri, İdeyaları daha büyük maraq kəsb edir. Çünkü həddən artıq indi vacib olan odur ki, bax, bu Bakı Global Forumunun karşısına koyduğu məsələlər hamısı məqsədə çatsın. Biz hədəflərimizi artıq aydın görürük. Və bu baxımdan da mən elə bir Musa müəllim, bax, bugünlərdə, dünənlərdə bir neçə dəfə iştirakçıların dilindən Global Cənub
anlayışı səsləndi. Yani faktik olarak olabilsin ki, bu termin məhz qərbdən gəlir. Yani onlar öz prizmalarından bütün dünya proseslerini nəzərdən keçirərək bölgülər aparırlar, siniflənmə eləyirlər vs. Ancaq olsun, global cənub olsun. Biz bundan heç bir narahatlıq hiss eləmirik, bir diskomfortu bunun yoxdur. Amma mənə elə gəlir ki, bax, bir çox o iştirakçıların da dilindən səslənən bu anlayış həm də ona ünvanlanıb ki, Azərbaycan global cənub layihəsində də, yəni bu prosesdə də öncül rol oynaya bilər və oynamalıdır. Yəni hər halda onların bax yetirdikləri eyhamlardan da biri bu idi. Tamamilə siz haqlısınız. Bugün dünyanın ən vacib məsələləri Bakıda müzakirə olunur. Və onun da mərkəzi Azərbaycandır. Avropanın qapısı. Yəni Azərbaycan elə bir geosiyasi məntəqədə yerləşir ki, Azərbaycanla əməkdaşlığı etmədən bu mümkün deyil. Və cənab prezidentimizin bir ifadəsi var. Deyir, mən 2003-cü ildən bəri həmişə çalışdım ki, Azərbaycan rəqabət meydanı olmasın, əməkdaşlıq meydanı olsun. Bugün də o siyasət davam etdirilir. Azərbaycan müxtəlif gücləri əməkdaşlığa cəlb edən, birləşdirən bir güc halına gəlib. Bu, heç şübhəsiz, cənab prezidentimizin planetar təfəkkürü ilə əlaqəlidir. Birbaşa bağlı olan məsələdir. Yəni, onun yürütdüyü siyasətdir. Burada sizin söylədiyiniz bir neçə məsələyə münasibət bəsləmək istəyirəm. Münaqişələr harda var və münaqişələrin törədilməsində kimlər maraqlıdır? Münaqişələr, müharibələr olan yerdə silahlar satılar. Dünyanın ən öndə gələn, gəlir gətirən sahələrindən biri silahdır, silah satışıdır. Bu silah satışını satanlar münaqişələrin olmasında maraqlıdırlar. Münaqişələrin olmasında maraqlıdırlarsa, deməli, sülhün olmasında maraqlı deyirlər. Üzr istəyirəm, Nizam əmim, siz sual qoydunuz ki, münaqişələr harada var? Mən də deyərdim ki, münaqişələr harada yoxdur. Bəli, indi siz fikir verin. Bəzən ciddi, gizli var, bəzən də ciddi, açıq, qarşı durmada olan var. O ki, qaldı, bugün Azərbaycanı bəziləri dırnaq arası iddiam eləyirlər ki, güya Azərbaycan Ermənistana hücum eləyəcək. Bir anlıq təsəvvür eləyək ki, bu proqram Azərbaycan televiziyasında yayınlanmır. Gəlin, oturaq, nəzəriyyələrlə təhlil eləyək. Bir ölkə öz torpağını azad eləyib. Onun əhalisi təxminən 1 milyona yaxın, 1 milyondan yuxarı məcburi köçkün və qaçqını. Bu insanlar 30 il müddətinə məcburi köçkünlükdən beziblər. Evlərinə can atırlar. Belə bir şəraitdə dövlət başçısı da qeyd eləyir ki, mənim hədəfim torpaqları işğaldan azad edəndən sonra dirçəldib, bərpa edib, vətəndaşımı ora köçürtməkdir. Belə bir şəraitdə hər hansı bir dövlət başqasına hücum etmək istəyərmi? Hücum etmək istəsəydi, 44 günlük müharibədə Ermənistanı İrəvana gedib oturmaq elə bir problemli məsələ deyildi. Deməli, onda sual ortaya çıxır ki, bu sülh üçün problem hansı ölkədən yaranır? Proqramda siz çox gözəl başlanğıcda dediniz. Ermənistanda və Ermənistanın arxasında dayananlarda, Fransada, Fransa başa düşür ki, əgər Azərbaycanla Ermənistan və digər ölkələrdə hələ qapalıdırlar olar, başa düşürlər ki, Azərbaycanla Ermənistan arasında sülh yaranarsa, bunlar əməkdaşlıq edərlərsə, kommunikasiyalar açılarlarsa, bir gün deyərlər ki, bizə üçüncü ölkə lazım deyil. Burada deməli, problem Ermənistandan doğur. Ermənistan anlamalıdır ki, onun gələcəyi, ümumiyyətlə regionun gələcəyi, üçüncü ölkəni kənardan bura gətirmək deyil. Azərbaycanla dil tapmaqdan ibarətdir. Azərbaycanla sülh sazişini imzalamaqdan ibarətdir. Və gələcəkdə Ermənistan da bu məsələlərdə uduzacaq. Mənim düşüncəmə görə, biz bir neçə ildən sonra Rusiya-Ukrayna savaşı, yaxın orta şərqdə o proseslər, baş verən hadisələr, dünyada artıq sərhədlər əvvəlki kimi olmayacaq. Ermənistan nə qədər vaxtında anlasa ki, Azərbaycanla sülhə getmək lazımdır, o onun faydasını olacaq və anlamalıdır ki, onlar Ermənistanı odun içərisinə atırlar.
Ve Azerbaycan tarafından heç bir problem yoktu. Bir meselende deyim, burada o da çok vacibdir bugün forum bakımından. Bir neçə dəfə bunu televiziyada söylemişim. 1943-cü ildə Stalingrad altında döyüşdə qələbə qazanılandan sonra, əsaslı dönüşdən sonra Stalin özünü təkəbbürlü aparırdı. Hələ müharibə 45-ci ildə oldu, mayda, sonra 45-ci il sentyabrın 2-sində 2-ci Dünya Müharibəsi bitdi. Fikir verin, qələbəni qazanandan sonra cənab prezidentimiz mütəvazi şəkildə, təvazökar şəkildə Ermənistana dedi, gəlin məsələlərimizi sülh yolu ilə həll edək. Onlar buna hazır deyirlər. Onlar da hazır deyil. Musa müəllim, çox sağ olun, təşəkkür edirəm. Sadəcə bizim çox təəssüf edirəm ki, vaxtımız bitir və siz bayaqlara çox yaxşı bir fikri istifadə etdiniz, onu səsləndirdiniz ki, Türk xalqları heç vaxt heç kəsin malında, varidatında gözü olmayıb, işğalçı olmayıblar. Amma müasir dönemde 2. Dünya Müharibəsindən sonra Türkiye de işğalçı olmayıb və 90'lardan sonra artık Azerbaycan dünya meydanına çıxandan sonra da heç vaxt işğalçı olmayıb. Əksinə, Türkiye'de Azerbaycan da həmişə işğalla mübarizə aparıblar. Odur ki, bax, o bütün beynəlxalq qüvvələr gərək bunu özlərinin yadında saxlasınlar və qulaqlarında sırğa etsinlər ki, deyəndə, danışanda bilsinlər kimin ünvanına hansı fikri, hansı ideyanı səsləndirirlər. Sözün düzünü demək ən böyük, mən deyərdim, şücayətdir. Bax, onu da həmişə yadda saxlamaq lazımdır. Bu qədər. Çox sağ olun, hörmətli qonaqlar. Çox sağ olun, hörmətli tamaşaçılar ki, bizə diqqət yetirdiniz. Salamat qalın.